Salam. Belə bir sual paylaşmışdıq. Sual işarəsinin yerinə yazılmalı fikirlərin sayı nəyə bərabərdir? Kim sualı görmüyübsə, videonu saxlayaraq sualla tanış ola bilər. Daha sonra bizim cavabımızı və izahımızı dinləyə bilər. Sualın izahına keçməmiş yeni onlayn qrupumuzun vaxtını xatırladım. Yanvar ayının 3-ü 2024-cü ildə 0-dan onlayn qrupda dərslər başlayacaq filoloqlar üçün. Həm mit, həm də sertifikat imtahanlarına hazırlaşan filoloqlar 051 537 90 86 nömrəsindən yazaraq həm ətraflı məlumat əldə edə bilərlər, həm də dərsdərinizə qeydiyyatdan keçə bilərlər. İndi baxaq suala. Görürsüz ki, üç dairəli bir Venn diaqramıdır. Sual işarəsi hər üçünün kəsişmə nöqtəsində yazılıb. Yəni bizə elə fikirlər lazımdır ki, o bu əsərlərin üçünə də aid olsun. Yəni həm Necəb Beyvəzrovun Müsibət Fəxrəddin əsərinə, həm Cəlməmməd Qulzadənin Anamın kitab əsərinə, həm də Hüseyn Cavidin Ana əsərinə. Birdə deyir ki, ölüm ayağında intiqamının alınmamasını xahiş edən obraz var. Müsibət Fəxrəddinə var, Fəxrəddin. Anamın kitabında belə bir obraz görürükmü biz? Xeyr, görmürük. Yəni orada ananın ölümünün şahidi oluruq, amma ana demir, mənim intiqamı almayın. Ana əsərlərin də var. Yəni ikisinə aiddir. Bizə lazım üçünə də aid olsun. Bir getdi. Həm nəsr, həm nazm hissəsinə rast gəlinir. Müsbət fəxrətin əsəri nəsr ilə yazılıb, amma orada nazm hissəsi də var. Əsərin sonunda Səadətə müraciətlə oxunan Sədayı qayibə ilə oxuduğu şeir var. Deməli Müsbət fəxrət nə aiddir. Anamın kitab əsəri nəsrindəndir, amma orada da nazm nümunəsi var ən zər şababumda pədidar olan eizil eizilli ey tülü at oluyorsun yenə peyda belə bir nümunə var ana əsərin nəzmləndidir amma ordakı remarkalara nəseləndir yani hər üç əsər üçün deyə bilərik ki həm nəsr həm nazm hissəsinə rast gəldik deməli ikini götürdük əsər baş qəhrəmanın ölümü ilə bitir müsibət fəxrətinə aiddir aiddir ana sənə aiddir xeyr burada Baş qəhrəman qampolad değildi. Baş qəhrəman anaydı. Ananın ömrü ilə bitmir. Deməli üçünə də aid edilə bilməz. Sujet əlamətlərinə rast gəlinmir. Bu fikir yanlışdır, çünki hər üçündə sujet əlamətləri var. Yəni sujet var hər üçündə. 4-də getdi. Əsəri epiklik əsər hesab etmək olar. Bu fikir yanlışdır. Niyə? Çünki əgər bir əsər dramatik növdədsə e, dramatik növdədir. <laughs> Belə deyəndə biraz o Ağamirzanın sözü yadata düşə bilərəm. İnsan ki yalan danışır. Deməli o yalan deyir. <laughs> Amma burada əsas çatdırmaq istədiyim odur ki E, dramatik növdə olan əsərin içində nəzmindən hissə olarsa, lirik parçalar ola bilərsə bu o demək deyil, orada artıq bir epiklilikliklik var. Dramatik növdə olan əsər həmişə dramatik növdə sayılır. Ona deyə bilməzsiniz epiklilik əsər və yaxud lirik epik əsər. Bu mümkün deyil. Deməli 5-də getdi. Cəmi bir dənə fikri biz yaza bildik. İndi baxaq variantlara. Təxmisin son bəndində işlənən təxəllüs sayı 2. Yəni bir o təxmisi yazan müəllifin təxəllüsü olur, bir də ki əvvəlki qəzəli yazan, hansınaki o indiki müəllif Nəzirə yazıb. Deməli bu 2-dir. Bizə lazım deyil. Bizə lazım 1 olsun. Qoşmada 3-cü misrasının qafiyə baxımından sərbəst olduğu bənd sayı. Neçədəndir? 1 dənədir. Yəni Birinci bənddən başqa o birisə bəndlərin hamısında üçüncü misra o biri bir, 1-ci misralarının həm qafiyə olmalıdır. Bir də birinci də sərbəst olur. Çünki qafiyə quruluşu belə olur. ABCB. Deməli düzgün cavab olacaq B variantı. Yəni bizə bir lazım idi. B də də cavabı 1 olan bir nəzəri fikir var. O birislərə də baxaq. Xeyr ehtimal. Əksər qitələrdə misraları bir-birinə də həm qafiyə olan beyt sayı Bilirik ki, qəzəl, qasidə kimi janrlarda birinci bəitdə misralar bir-birindən həm qafiyə olur. Ovrislərdə birinci misra sərbəst, ikinci misra birinci ilə həm qafiyə olur. Amma qitə birbaşa belə başlayır. A B C B D B. Yəni bu 0-dır. Elə bir bəit yoxdur ki, orada misralar bir-biri ilə həm qafiyə olsun. Deyə bilərsiniz ki, bəlkə hansısa bir müəllif götürüb qitə yazıb ilk 2 misranı həm qafiyə elib. Ola bilər, nəzərə alaraq belə bir şey mümkündür, amma bizə deyir ki, əksər qitələrdə, deməli bütün qitələrdə. Rubayinin bir-biri ilə həm qafiyə olan misraların sayı nəshadir? 3. 1, 2, 4-cü misralar həm qafiyə olur. 3 bəndli qoşmada işlənə biləcək maksimum eyni rədif sayı nəshadir? 4 dənə. Hansılardır? Bir hər bəndin sonunda olan rədifdir. Bir də 1-ci bəndin 2-ci misrasında olan rədifdir. Yəni 3 bəndli misrada eynilədib maksimum 4 dənə ola bilər. Bizə bu rəqəmlər lazım deyildi. Bizə B-dəki bir rəqəm lazım idi. Ona görə də düzgün cavab B variantı.